Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Abşeron rayonunun Novxanı kəndinin ərazisində yerləşən Sunset istirahət mərkəzində partlayış baş verməsi barədə məlumat daxil olub. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Məlumatla əlaqədar dərhal Nazirliyin müvafiq qüvvələri hadisə yerinə cəlb olunub. Müəyyən olunub ki, ilkin məlumata əsasən istirahət mərkəzinin su qızdırıcı sistemində ani partlayış hadisəsi baş verib və nəticədə 3 nəfər xəsarət alıb. Dağıntı və yanğın hadisəsi qeydə alınmayıb. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən obyekt ərazisində müvafiq təhlükəsizlik tədbirləri görülüb. Report xəbər verir ki, hadisə Sunset otelində qeydə alınıb. İlkin məlumata görə otelin qazanxanasında anidən partlayış baş verib və 3 nəfər xəsarət alıb. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən reportun sorğusuna cavab olaraq bildirilib ki, hazırda əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb edilib. Yanğın baş verməyib. İlkin məlumata görə qazanxanada partlayış olub.